vaxtınız xeyir. Bura mental sağlamlıq haqqında podkastdır. Mən isə onun müəllifi Aysu İbrahimli. Yenə şuur altında yatanları şuur üstüdə danışacağıq. Bu dəfə son dönəmlərin ən populyar narahatlığı haqqında söhbət açacağıq. Burnout dediyimiz tükənmişlik sindromu və ya emosional yanma da deyirlər buna. Müzakirəni uzman psixoloji konsultant Anar Babayev ilə aparacağıq. Anar bəy, xoş gəlmisiniz. Çox sağ olun. Siz də xoş gəlmisiniz. Təşəkkür edirəm. Anar bəy, niyə insan tükənir? Açığı bunun bir çox səbəbi var. Yəni, insandan insana dəyişir səbəbləri. İkiyə bölə bilərik, iki aspektdən baxa bilərik. Birinci, ətraf mühitdən qaynaqlanan səbəblərdir. İkinci də şəxsiyyətin özündən qaynaqlanan səbəblər var. Ətraf mühit dediyimiz iş ortamı ola bilər, çalışdığım yerin İşin tələbləri mənim potensialımın aşağısındadırsa və ya tam tərsi məndən daha çox şey istəyirlərsə, mənim potensialımın üstündən bir şey istəyirlərsə, orada tükənmişlik yaşaya bilirəm və ya münasibətlərdə tükənmişlik yaşaya bilərəm mən və ya ailə problemlərində və ya dost münasibətlərində problemlər yaşaya bilirəm. Bu, ətraf mühitlə əlaqəli tükənmişlikdir. Bir də şəxsiyyətin özü ilə əlaqəli, şəxsiyyət xüsusiyyətləri ilə əlaqəli var. Burada da iki uç nümunə var. Yəni, bəziləri yox deyə bilmir, özgüvəni aşağıdır deyə tükənmişlik yaşaya bilərkən. Digəri də bununla əlaqəlidir. Bəziləri də çox idealist olurlar, çox mükəmməlliyyətçi olurlar. Onlarda da yenə tükənmişlik çox görülən səbəblərdən biridir. Bəzən bunu yaşla əlaqələndirirlər. Elə özümdən misal gətirim. 20 yaşında o qədər enerjik idim, hər şeyə vaxt tapırdım. Eyni zamanda 5-6 işlə məşğul olursan, ora qaçırsan, bura qaçırsan və buna enerjin həqiqətən də çatır. Amma 30 yaşında eyni performansı göstərə bilmirsən. Ustaların bir sözü var, starost nie radost. Bunu qocalmaqla, yaşa dolmaqla əlaqələndiririk. Təbii ki, rolu var. Amma bir məsələ də var ki, bəzən 40 yaşında insanların performanslarına baxırsan, deyirsən ki, bu məndən də bir 10 yaş böyükdür. Niyə mən tükənirəm, amma o tükənmir? Açığı bunun genetik tərəfi də var. İnsan çox kompleks varlıqdır. Yəni, bunu sadəcə ki, məni yetişdirmə tərzidir, yaşadıqlarımın üstünə atmaq da, yəni tamamən ora baxmaq da bəlkə tam anlamış olmayacaq. Tamamən də genetikanın üstünə atmaq da anlamış olmayacaq. Amma belə səbəblər var ki, məsəl üçün də ki, depressiya meyilli olan insanlar, təşvişə meyilli olan insanların yəni, çalışmalar bunu göstərir ki, bunun genetik tərəfi də var. Və ya highly sensitive persons deyirlər, yəni çox həssas insanlardır. Bunun da yenə genetik tərəfi var. Və ya introvert insanların, deyək, onların da, yəni bu artıq şəxsiyyət xüsusiyyətidir, bunun da genetik tərəfi var. Doğulduqdan sonra öyrəndiyim bir şey deyil ki, bu insanlar çox həssas olur ətrafına qarşı, baş verənlərə qarşı çox həssasdır və alıcı reseptorları daha həssas olur və daha tez reaksiya verə bilir, daha tez təşviş yaşaya bilir və depressiya düşə bilir. Amma işin digər bir tərəfində də buna bəzən orta yaş krizi də deyirlər. Mən həyatı sorğulamağa başlayıram yaşadıqca, yəni enerjim ilk başlar çox idealist oluram. Belə baxanda əslində tükənmişlik tərifinə ilk baxılanda tərifində də onsuz da bu var ki, 70-ci illərdə çıxıb. Başlarda çox həvəsli olan daha sonra yavaş-yavaş enerjisi tükənmə və o işi edə bilməyəcək hala gələ insanlar üçün deyil. Tükənmişlik yaşayan insanlar çox idealist olurlar başlayanda. Çox həvəslidirlər hər şeyi, eyni anda eləmək istəyirlər, yük alırlar durmadan bunu deyəyim, onu deyəyim və yetişməyə çalışırlar hər şeyi. Belə həyat marafon yarışı kimidir. Sonunu gətirə bilmirik biz, enerjimiz düşməyə başlayır və orada da tükənmişlik yaşamağa başlayırıq. İşin bir digər tərəfindən bir fəlsəfik tərəfinə baxdığımızda, bunu açıqcası Jung daha çox vurguluyor ki, Jung'a görə biz 30'lu yaşa qədər ətraf için daha çox yaşayırıq. Ortalama 30'lu yaşlarda artıq özümüzü fərq eləməyə başlayırıq və özümüzü sorgulamağa başlayırıq ki, bu sorgulama da bərabərində təşviş, anxiety və depresiya, tükənmişlik də gətirə bilir. Zizek var, Sloveniyalı fəlsəfəci. Onun çox qəşəng bununla əlaqəli bənzətməsi də var ki, Road Runner deyə bir çizgi filmi var. İzləmişsiniz məni. O çaqqal quşun dalınca düşür. Yəni o çizgi filmlərində o çaqqal qaçır, boşluğa düşəndə, yəni dağdan çıxır, qaçır və nə zaman fərq eləyir? O zaman ki, yəni qaçanda düşmür. Aşağı baxanda düşməyə başlayır. Aşağıda bir boşluq görəndə düşməyə başlayır. Və həyatımızda da tükənmişlik yaşadığımız zaman və depressiya girdiyimiz zaman biz qaçırıq, həyatımızı yaşayırıq, fərqində deyilik. Birdən durub aşağı baxanda, ki bu bəzilərində 20-li yaşlarda da ola bilər, bəzində 30'da, bəzilərində də 40 yaşı bu. Və ümumiyyətlə ola bilər ki, heç baş verməsin. Necə bir insan həyat yaşamalıdır ki, o boşluğu görməsin?
hansı aspektdən soruşursunuz, bu önəmlidir. Yəni, burada özümü kəşf etməkmi mənim üçün önəmlidir, özümü tanımaqmı mənim üçün önəmlidir, yoxsa heç görməyim, amma belə həyatımı davam edəyim. Bunun hansı yaxşıdır, həqiqətən də mübahisəli məsələdir deyə düşünürəm. Də sanki tükənmişlik sindromu ali insanlara məxsus kimi anlaşıldı mən tərəfdən. Ki, əgər bir insan tükənirsə, deməli, o məsələlərə yuxarıdan baxa bilir, yuxarıdan baxıb boşluqları görə bilir. Bu, tükənmişlik sindromuna yaxalanmayan insanları, insanların daha çox istifadə etdiyi ifadə ki var, cahil olduğunu göstərirmi, göstərmirmi? Sadəcə tükənmişlik deyil. Yaşadığımız bütün psixolojik problemlərdə, biz əslində fiziki problemlər də eyni şəkildədir, bir mesaj daşıyır. Yəni, bizi daha pistən qorumaq üçün var. Yəni, çox sadə iki dənə nümunə verəcək olsaq, qızdırma nə üçün var bizdə? Qızdırma bədəni müəyyən şeydən qorumaq üçün çıxır. Yəni, bir bakteriyadan məni qorumaq üçün əslində, yəni, daha pis vəziyyətdən qoruyur və ya dişim ağradığı zaman narahat edicidir, amma mənə bir mesaj verir ki, yəni, orada bir çürük var ona bir şeylər ilə. Həyatımızda yaşadığımız problemlərin ortaya çıxmasında bir məqsədi var ki, bu məqsədlər məni uyandırmaq üçün, məni fərq elətdirmək üçündür. Amma bu mənim ailə insan olduğumu da göstərməyə bilər. Sadəcə bir problem var həyatında, bunun fərqinə var və düzəltməyə çalış. Ola bilər ki, tükənmişlik yaşamayan insanda onsuz da həyatı belə sistematik, düzənlidir, özünün fərqindədir, hədəflərini gözəl müəyyənləşdirir və həyatını tam yaşaya bilir o insan. İlla tükənmişlik yaşamayan da depressiya düşməyən ailə insan deyil anlamına gəlmir. Tam tərsi, onlar bəlkə də. Bəlkə də daha da yaxşıdırlar ki. Daha da fərqindədirlər, özlərinin fərqindədirlər və həyatını çox da gözəl orqanizə edirlər həyatlarını. Bayaq danışanda qeyd etdiniz ki, tükənmişlik sindromu haqqında 70-ci illərdə danışılmağa başladı, amma nədənsə son dönəmlər populyarlaşdı. Mən bu mövzuya hazırlaşanda daha çox tükənmişlik sindromunu iş həyatı ilə bağlandığını gördüm. Və məndə belə bir təəssürat yarandı ki, bu bir 21-ci əsr problemidir. Sosial şərtlər sistemin ortaya çıxardığı problem kimi görünür. Bu mənada baxanda tükənmişlik sindromunu kapitalizm sindromu və yaxud da 21-ci əsr sindromu da adlandıra bilərik, yoxsa yox? Tükənmişlik sənaye dövrünü ortaya çıxdı. Yəni, insanlar əlavətən işlədilməyə başlanıldı və iş yükü artmağa başladı. İş içində ortaya çıxdı. Yəni, vurguladığınız kimi daha çox işlə əlaqələndirirlər. Kapitalist sistemə gələn tənqidlərdən biri budur ki, bir çox psixolojik problemlər də eyni zaman, yanlış anlaşılmasın, belə bir şey yoxdur demirəm, var təbii ki, psixolojik problemlər var. Sadəcə bir çox psixolojik problemlər beyaz yakalılar üçün, yəni belə də kredi kartı olanlar, pul xərcləyən insanlar üçün üretilir, bir anlam tapmaq üçün həyatlarında və o yüzden də xəstəliklər daha çox onlara şamil edilir. Onlar üçün xəstəliklər var və onlar bir şəkildə qazanır, xərcləyir, qazanır, tükətir deyək, tükənmişlik kapitalist məntiqi ilə baxarsa, insana tüketici desəniz, o tüketir. İlk öncə ətrafını təbiət tüketici, sonra özünü tüketməyə başlayır. Yəni, bizdən kapitalist sistem tüketmək istəyir, sürekli tüketici. Daha çox da burada ki 21-ci əsrdəki sistem də dəyişdi və rəqabət artmağa başladı. Yəni, əvvəllər tərif deyil ki, ortaya çıxandı. Başda idealist olan insanlar, yəni mən İşimi daha yaxşı görüm, daha belə deyək, yaxşı həkim olum, yaxşı deyək, müəllim olum deyərkən, indi bu məntiq də dəyişməyə başladı, 21-ci əsrlə bərabər deyirlər. Daha az əməklə başqası qabağa çıxa bilir, deyək ki, bu sosial mediada görür və bunu dərd eləməyə başlayır ki, mən ondan yaxşıyam, amma mən geri qalmışam. Və o yüzden onun dərdi artıq idealist olmaq deyil, onun tək bir dərdi var, onu keçim, mən qabağa gedim, mən belə deyək və bir yarış havası əmələ gəlməyə başlayıb ki, bu yüzdən də 21-ci əsrdə daha da çox gündəmə gəlməyə başladı. Çünkü məsələn, əvvəlki dövrdə internetin həyatımıza bu qədər daxil olmadığı dövrlərdə biz özümüzü adekvat müqayisə içərisində tapırdıq da, tutaq ki, biz bir sinifdə oxuyuruq, 30 nəfər şagird var və bu 30 nəfər eyni imkanlara aşağı-yuxarı sahib insanlarla özümüzü müqayisə edə bilirdik və özümüzü ona uyğun inkişaf elətdirməyə başlayırdıq. Amma indi isə o 30 nəfər deyil, 7 milyarddır və biz daha çox görürük və daha çox özümüzdən daha uğurlu bizim aləmimizdə saydığımız insanları gördükcə də niyə o, niyə mən yox düşüncəsi də həmçinin bizi tükətə bilir. Əgər bunu iş dünyası ilə bu qədər bağlayırıqsa, ümumiyyətlə belə bir statistika mı deyim ya da şəxsi gözləmləriniz ola bilər, hansı peşə sahibləri daha çox tükənir psixoterapevtlərdən başqa? Açığı bunu şəxsi gözləmlərindən daha çox tədqiqatlara dayanaraq deyə bilərəm. Tədqiqatlar bunu görsədir ki, daha çox insanlarla işləyən peşələr daha çox belə deyək, tükənmişlik yaşayır. Yəni, sosial ilişkilər, münasibətlər olan insanlar ki, bu peşələr nədir?
psixoloqlar deyə bilərik. Deyə bilərik, həkimlər deyə bilərik, polislər və ya müəllimlər. Yəni daha çox insanlarla olan, amma hər bu peşə ilə də sahib olan tükənmişlik yaşamır. Bayaq dediyimiz kimi, idealist olanlar, işimi daha yaxşı görməyə çalışanlar və bunu ekonomik şəkildə istifadə etməyən, başda bütün hər şeyi alan, daha çox istəyən və sonunu gətirə bilməyən insanlar da görünür. Bəs bir insanın tükəndiyini necə anlamaq olar? Tutaq ki, mənə baxaraq hansı özellikleri gördükdə mənim tükənmiş olduğumu anlaya bilirsiniz? Tükənmişlik onsuz da ən önəmli xüsusiyyəti budur ki, tükənmiş insanın özü çox fərqində deyil. Bundakı insan ona feedback verir ki, işlər yolunda getmir və dörd tərəfdən özünü göstərməyə başlayır ki, bunlar nədir? Emosional tərəfi var bu işin, ümitsizdir, pesimistdir, heç bir şey eləmək istəmir, həvəssizdir. Kognitiv tərəfdən baxdığımız zaman xətalı düşüncələri var, həyat onun üçün heç bir şey eləməyə dəyməz artıq, həyat boşdur, sorğulamağa başlayır, öz həyatını sorğulamağa başlayır deyək. Davranış olaraq baxdığımız zaman ki, bu insanlar öz baxımını bıraxmağa başlayıb, özü ilə belə deyək, artıq idman edirsə idmanı bıraxıb, hər hansı deyək ki, yeməyini artıq yeməməyə başlayır, deyək ki, yuxuları pozulmağa başlayıb o insanın. Hətta ileri səviyyədə olduğu zaman, yəni dişini fırçalamır, duş almağa ertələməyə başlayıb. Baxdığımız zaman çox çökkün görsənir, yəni yata bilməyib bu insan çox bəllidir ki, tükənib. Bir də ki, bu işin fiziki tərəfinə baxdığımızda da çox enerjisi gedib, tükənmişdir zaten bədən olaraq. Psixosomatik deyirik, bədən ağrıları başlayıb. Ən önəmli göstərgələrindən biri də tez-tez xəstələnməyə başlayır. İmmuniteti düşür. Bəli, immunitet düşür və xəstələnmələr ortaya çıxmağa başlayır ki, burada ən önəmli nüans budur ki, bir şey tükənmişlik deyə bilməmiz üçün, bütün bu problemlərin ola bilməsi üçün hər hansı bir vitamin əksikliyi və ya hər hansı bir fiziki problem olmaması lazımdır. Ola bilər ki, insanda biz tükənmişlik sindromunun şartlarını görürük, amma əslində bu tükənmişlik deyil, sadəcə olaraq D vitamini əksikliyidir. Eynən. Başqa bir vitamin, yəni başqa bir fizioloji səbəbləri var onda. O yüzden buna baxmaq gerek ki, ümumiyyətlə tükənmişlik kavramı, ki belki birazdan da baxarıq, çok karışık bir sendromdur. Çünkü diğer depresiyadan karışabilir, travmatik stresle karışabilir. Yani diğer o saydığım iki depresiya ya da posttravmatik, onlar psikoloji hastalık olarak geçir ama tükenmişlik hastalık olarak geçmir. O sadece bir sendromdur. O yüzden karıştırılabilir bu meseleler. Çok bu işte uzmanlar bile. Yani serbest ben hiç kese sen tükenmişsen diyebilmem ama en azından bir simptomları gördükdə tükənmişlik olmasa belə, D vitamini əksikliyi olsa belə, bir problemi görüb yaxınımıza bu barədə bir xəbərdarlıq etməyimiz önəmlidir. Çox önəmlidir. Yəni burada belə deyək də, yəni bu diaqnoz qoymaq onsuz da psixoloqlar diaqnoz qoymur. Bunu ancaq həkim psixiatrlar diaqnoz qoyur. Biz də çalışarkən qoyulan diaqnozdan daha çox simptomlara baxırıq və simptomlar üzərində düzeltmeye ya da işlemeye çalışarak aynı şekilde etrafımda olan her hansı bir insan oldu. Ondaki problemleri gördüğüm zaman bu önemli değil. Adı tükenmişti mi, vitamin eksikliğiydi mi, başka bir şeydi mi? Yani haberim var ve onu uyarırım ki bak böyle bir problem var. Bununla alakalı bir şeyler eləməyi düşünürsen mi? Bir defa bir psikiyatrla küçük bir söhbətimiz olmuştu. O qayıt dedi ki, bilmirəm, kiməsə istinadən dedi, yoxsa özü təhsilinin nəticəsində bu qənaətə gəlib. Amma çox xoşuma gələn bir ifadə idi. Deyir, heç bir diaqnoz insanın ruh halından önəmli deyil. Eynən, eynən. Bəs bir insanın tükənmənin astanasında olduğunu necə anlamaq olar ki, sən bir 5 gün sonra tükənəcəksən, özünü ələ al. Tükənmişlik elə bir problemdir ki, yəni o bir gündə gəlmir, yəni bir gecədə olmur və ya bir ayda da olmur. O yavaş-yavaş, atalet dediyimiz, yavaş-yavaş fərqində olmadan özünü göstərməyə başlayır. Bunda mərhələləri var əslində. Bir insan meyilli ola bilər, tükənmişliyə meyilli ola bilər. Dediyimiz kimi çox idealistdir deyək. İşdən də nümunə verə bilərik. İlişkidən də, münasibətdən də nümunə verə bilərik. Birinci, özünü sübut eləmə ehtiyacı gəlir. Bu sadəcə qarşı tərəfə deyil, özünə də ola bilər. Bu işdə də ola bilər, bir münasibətdə də ola bilər. Özünü sübut eləmək istəyir və burdan yola çıxır. İkinci mərhələ deyək. Getdikcə daha çox iş yükü almağa başlayır, məsuliyyəti alır, özü bir şeylər eləməyə çalışır deyək. İşdə və ya münasibətdə daha çox əlini daşın altına soxur, balansı pozmağa başlayır. Üçüncü mərhələyə gələndə yavaş-yavaş fərqində olmadan öz baxımı bıraxmağa başlayır. Özü ilə məşğul olmağı yaddan çıxartmağa başlayır. Yavaş-yavaş sonra dördüncü mərhələdə vaxtı olmur insanlara zaman ayırmağa.
ətrafa zaman ayırmağa, yavaş-yavaş ətrafdan qopmağa başlayır. Ya işi ilə, ya təhsili ilə, ya münasibəti ilə əlaqəli dostlarla görüşürdü, onu kəsməyə başlayıb. Nə bilim, özü ilə əlaqəli bir şeylərdi, onları kəsməyə başlayıb. Son bir neçə ay mənim həyatımdan elə bir danışırsınız. Okay, bu bir uyarıdır, deyək. Yəni, ona görə də podcastda başladım ki, bu balansı pozmayım. Bununla da əlaqəli, hər halda danışacaq ilərdə nələr edə bilərik, nə edəcəyik? 100%. Bu mərhələdən sonra bu yavaş-yavaş gəlir. Sonra 5-ci mərhələ, yəni bunun sonu hətta ən aşırı level intihara qədər gələ çıxa bilir. Ki 5-ci mərhələdə artıq hədəfləri, dəyərləri dəyişməyə başlayır bu insana. Yəni əvvəl ailə önəmli idi, onun üçün əvvəl dostlar önəmli idi. İndi bütün fokusu deyir ki, hədəfləri dəyişidir. Və münasibətidir. Dünyasında böyük yer tutmağa başlayır. Sonra o mərhələdən deyək ki, burada artıq yavaş-yavaş keçib, problemləri ətrafındakı insanlar onları deməyə başlayır, inkar eləməyə başlayır. Ciddiyə almamağa başlayır problemlər, yəni bir işə yaramır. Onu uyarmaq artıq bu levelə gələndən sonra. Sonra yavaş-yavaş deyək ki, bir sonraki mərhələdə izolasiya olmağa başlayır ətrafından və orada da bəlkə içkiyə, bəlkə maddə istifadəsinə başlaya bilir və bir sonraki mərhələ deyək, getdikcə özünü, həyatı sorğulamağa başlayır. Mən niyə yaşayıram, bu dünya niyə var? Mənasız gəlməyə başlayır, zevk verməməyə başlayır ki. Mən burada bir sualımın cavabını tapdım əslində də. Həmişə belə maraq doğurur ki, bu adam cavan vaxtı ən çox maraq oyandıran yaşlarında bunu yoxlamayıbsa, necə 40 yaşında buna qurşana bilər? Ola bilər yəni, 40 yaşında insan elə bir vəziyyətə, elə bir tükənmişlik həddinə çata bilər ki, və ondan sonra narkotikada qurşana bilər, alkoqolizmada qurşana bilər. Bu belə bir kitab dilində olacaq, bəlkə ədəbi belə klassik bir cümlə olacaq, amma 21-ci əsrin insanın ən böyük problemi deyirlər ki, yəni biz belə türk dilində deyək, kalabalıqlar arasında yalnız insanlar. Yəni ətrafımızda bir çox insan var. Əslində işlərimiz də normalda yolunda gedirmiş kimi görsənir. Amma özümüzü yalnız və bir şeylər boşluqda hiss edirik. Sanki bir şey çatışmır həyatımda və o kriz bərabərində gətirir işte bu maddə istifadəsi və burada çox önəmli bir nüans var. Ətrafdakı insanların yardımı ilə əlaqəli demək istədiyim. Biz bəzən ayırt edə bilmirik ki, qarşımdakı insanın problemi var. Biz bəzən bunu şəxsiləşdiririk və ona ağıl verməyə qalxırıq. Bunu elə, onu elə və onu günahkarlandırmağa başlayır ki, sən zəifsən, sən güclü deyilsən, sən... Hətta pozitiv toksiklik də eləyə bilirik. Niyə dərd edirsən hər şeyi? Burada nə var ki, dərd edirsən? Və o insanda da, yəni onsuz da öz dəyəri ilə əlaqəli bir problemi var. Onsuz da anlaşılmadığını hiss edir. Daha da qopmağa başlayır. Yəni qaş düzəldən yerdə göz çıxartmaq başlayır. Burada ən önəmli, ətrafdakı insanların verə biləcəyi ən önəmli dəstək, sadəcə yanında olduğunu görsədə bilsin. Yəni, şəxsiləşdirməsin, onun pis olmasına özünə bir rol biçməsin ki, bax, mənim yanımda da yenə pisdir ya da mənim enerjimi götürür. Bu arada tükənmiş insanlarla ya da ki, depresiyada olan insanlarla bərabər olmaq kolay deyil. Çünki həqiqətən çökkündülər və mənim ruh halıma da təsir edə bilərlər. Və orada ki, şeyi bölsək, bir etməm gərəkənlər, bir etməməm gərəkənlər. Bəzən olur ki, qarşımızdakı insanın həqiqi problemlərini görmürük, nəticəsini görürük, dediyiniz kimi şəxsiləşdiririk. Sırf bizə qarşı belə davrandığını düşünürük və yaxud da bizə qarşı bir türklər demiş tepkili olduğunu düşünürük. Bu insanlara ya da ki, bəzən güya yaxşılıq eləyirik, deyirik, bir dur güzgüyə bax, saçıvı dara, bir dur qəşək geyin, dur bir qəşək yemək ye, niyə dərd edirsən, hər şey yaxşıdır, çıx gəz, gör nə gözəl havadır. Bu, digər tərəfdəki insana xoş məsləhətlər deyil, əksinə onları yaralayıcı məsləhətlərdir. Bu adamların yaxınları onlarla necə bir tonda danışmalıdırlar, necə bir tərzdə söhbət etməlidirlər ki, həm onlara biraz da olsun şəfa verə bilsinlər və həm də digər tərəfdə yaralamasınlar. Psixoanalitik baxış açısından bu mövzuda deyilən ən önəmli şeylərdən biri ki, terapiyanın məqsədi də budur əslində. Dilə tökə bilmək, ifadə edə bilməyə imkan vermək. Bayaq saydığımız bütün simptomlar nəticədir əslində, ortaya çıxanda. Bunun altındakı yatan səbəbi bilmirik və qarşı tərəfdə bilmir onsuz da hələlik səbəbini. Mən ətrafımdakı insana, bayaq dediyim kimi, etməm gərəkənlər, etməməm gərəkənlər var. Bəlkə nə etməm gərəkdiyini bilməsəm belə, etməməm gərəkənləri yığışdırmam lazımdır ki, dediyiniz kimi məsləhət vermə, nə bilim ona önəri vermə.
sanki o bunu ağıl eləməyib. Yəni sanki onun ağlına bu çözümlər gəlir. Bəli, hərdən elə məsləhətlər olur ki, fikirləşirsən ki, ya səncə mən bunu düşünməmişəm. Yəni eləyə bilsəydim, eləyərdim. Tam tərsi onu daha da günahkar hiss etməsinə səbəb olur. Nə günlərə qalmışam, mən nə halla düşmüşəm ki, artıq belə ətrafımdakı insanlar da artıq məndən bezməyə başlayıb, məndən qurtulmaq istəyirlər. Ətrafındakı insanlar onları anlamağa başladığı zaman, yəni mənə görə şəxsən bir insanın bu dünyada tapa biləcəyi ən dəyərli, ən önəmli şey onu anlaya biləcək insanın olmasıdır ətrafında. Bu istər peki psixoloq, istər dost, fərq eləmir. Onu anlaya biləcək, dərdini paylaşa biləcək, dilə tökə biləcək ətrafında insanlar varsa, onlar tökdükcə, özünü anlattıqca zaten ortaya çıxmağa başlayır. Hə, bu ileri leveldədirsə, orada artıq uzman dəstəyi almaq zorundadır. Çünki öz başına tapa biləcəyi problemlər deyil. Söz elə bir şeydir ki, yəni zaten tedavilərin ən önəmli hissəsi istər tükənmişlikdə, istər belə deyək, depresiyada o altda yatan səbəblər, yəni bu özünə zaman ayır, baxım ver, bunu elə, bunlar belə deyək, simptomun dərəcəsini azaltan şeylərdir. Yəni bunlar məcaz alanda deyək, dərman kimidir, amma əsas səbəbi ortadan qaldıran deyil. Biz terapiyalarda danışdığımız zaman duyğularını, özünü ifadə eləmək, nə anlama gəldiyini, o kökü hardan gələ, bunu fərq edib bunun üzərində düzəltdiyi zaman o daha qalıcı düzəlməyə başlayır. Çünki həqiqətən söz o qədər güclüdür ki, yəni insan anlam axtaran bir canlıdır və yaşadığı şeyləri anlamlandıra bildiyi zaman daha sakit və daha anlayışlı hala gəlir, qəbul edici hala gəlir. Düzdür, qeyri-müəyyənlik ən böyük. Narahat edir. Yəni bununla ilə gələn klassik verdiyim bir nümunə var. Deyək ki, mənim qardım həyatımda birinci dəfədə quruldadı deyək, səs çıxartır. Mən bilmirəm nədir bu, anlam verə bilmirəm və burada belə deyək, özümü təşvişə düşə bilərəm. Nə bilim, ciyərim mi düşür içərdə, bir şeylər mi olur mənim bədənimdə? Yəni siz mənə desəniz ki, sakit olanlar, sadəcə acımısan. Ona görə qarnın quruldayır. Baxın, quruldu hələ də davam edəcək, amma mən çox rahatlayacağım. Çünki səbəb verə bildim, anlam verə bildim. O yüzden sözə tökə bilmək, anlam verə bilmək çox önəmlidir ki, ətrafımızdakı insanları edə biləcəyimiz, bəlkə onlara imkan vermək, özünü anlatsın, dinləmək və anlaşıldığını hiss etdiyi zaman, əgər çox dərinlərdə deyilsə, özlərini toparlamağa başlayır. Yox, əgər ileri leveldədirsə, artıq bir uzman dəstəyi olması gərəkir. Digərlərində hər hansısa yolunda getməyən məsələləri görmək bizim üçün çox asandır, amma özümüzlə bağlı məsələləri bəzən görə bilmirik. Biz necə anlayaq ki, yəni tükənmiş olandan sonra yəqin ki, anlaya bilməyəcəyik. Bilmirəm, bəlkə də anlaya bilərik. Amma tükənmənin astanasında olduğumuzu necə anlaya bilərik? Necə başa düşə bilərik ki, mən həyatımda bəzi şeyləri qaydasına qoymasam, mən tükənmə yolunda inamla irəliləyirəm. Burada iki şey deyə bilərik. Bir, bayaq saydığım o mərhələlər var idi. Yəni onların hər hansı bir işarətini gördünmü? Bu bir qırmızı deyək ki, bayraqdır artıq mənim üçün alarmdır. Bunları fərq etdiyim zaman oturub belə bir düşünməm gərəkir ki, bu həyatımda sanki bir şeylər yolunda deyil. Yəni fərqindəlik olduğu zaman bunu fərq edə bilərəm. Və ya ətrafımdakı insanları dinləmək mənim üçün çox önəmlidir. Çünki eynən dediyiniz kimi biz özümüzün çox fərqində olmuruq. Bu yüzden de ətrafımızdakı insanları dinləməmiz gərəkir. Onlar bizə feedback verəndə vardır bu bildikləri deyib oturub onları, yəni bunu görməməzlikdən gəlmək, qürur eləmək ya da yoxdur belə bir şey demək yerinə bir oturub dinləməmiz gərəkir ki, həqiqətən burada bir alarm sistemi var. Bu işin belə deyək, ətrafdan gələn tərəfi var. Bir də bayaq bəhs etdiyimiz şəxsiyyət tərəfi var ki, özümə aid olan tərəfləri bilim ki, yəni mən yatqınlığım var mı, məsəl üçün? Ən önəmli şeylərdən biri yox deyə bilmirik, məsəl üçün. Niyə yox deyə bilmirəm? Ya da mükəmməliyyətçiyəmsə, mükəmməliyyətçilik sindromuna yatqınlığım yaşama var. Ehtimalım yüksəkdir. O yüzden bu mükəmməliyyətçiliklə əlaqəli tərəfimi düzəltməm gərəkir. Ya da münasibətlərdə, iş yerində özümü ortaya qoya bilirəmmi? Özümü ifadə edə bilirəmmi? Və bəyənilmə mənim üçün çoxmu önəmlidir? Münasibətlərdə orada rahatsız olduğum zaman ifadə etməyi bilirəmmi? Əgər bunu diqqət edib özümü analizləyəndə əgər fərq eləyirəmsə ki, mən əsasən yox deyə bilmirəm. Deyək ki, insanlar mənə bir şey dediyində və ya daha çox altdan alan insana, daha çox belə altruistiklik eləyirəmsə və ya çox mükəmməlliyyətçiyəmsə, bu da mənim üçün bir alarm olması gərəkir və bunu düzəltməm gərəkir. Bunları düzəltdiyim zaman zaten bir çox problemi də önünü almış oluram əslində. Bu sindrom özü sonradan xəstəliyə çevrilə bilərmi, başqa bir forma ala bilərmi? Bəli, bununla da əlaqəli tədqiqatlar bunu göstərir ki, tükənmişlik, yəni başda tükənmişliklə başlayan insanlarda daha sonra 70-80% depressiya
görsən, yəni depressiya gedir. Yəqin ki, o bayaq mərhələlər sayıdırsa, intihar həddinə çatma. Yəqin ki, artıq depressiya çevrilmiş, tükənmişliyin nəticəsidir. Yəni, ən son levellərinə gəldiyi zaman artıq, ya da bəlkə ortasından sonra artıq depressiya doğru gedir o insan. Və artıq, çünki onsuz da belirtiləri, yəni işarətlər depressiyadan eynidir. Eynidir. Çox bənziyir. Yəni, istəksizdir, həvəssizdir, həyat anlamsızdır, heç nə eləmək istəmir, həyatı bıraxır. Eynidir, bənzərdir. Aradakı fərq budur. Kiçik bir fərq var arada. Tükənmiş olan insan bunu ifadə edə bilmir, demir bunu. Ətrafındakı insan deyir. Amma depressiyada olan insan bunu ifadə edir. Deyir, məndə belə bir şeydir. Bir də bir fərqindən bunu da deyə bilərim ki, depressiya dərmanla da müalicəyə tabi tutulur. Bir xəstəlik olduğu üçün həm terapiya, həm də bərabərində bir psixiatr müdaxiləsi. Amma tükənmişlik sindromu sırf psixoterapiyanın həll elədiyi problemdir. Əgər çox iləri levelə gəlməyibsə, iləri səviyyəyə gəlməyibsə, bunu fərq eləyib və həmən müdaxilə edilməsi gərəkir. Burada çox belə bir mötəriz açıb bunu vurgulamam gərəkir. Buna daha çox tibdə üçüncü sinif sindromu deyirlər. Özlərində görməyə və ətrafındakı insanları görməyə. İtaxayın biriyə. O yüzden de bizim de, yani belki burada danışıqlarımız veya internette oxuya bilərik, bunlarla ilgili veya aynen məni anlatır deyə bilərəm. Buradan eşitdiklərimizi görüb de özümüzə bir diagnoz koymaq doğru olmaz. Sadece yani bizim bayağı dediğimiz gibi diagnoz önemli değil. Sadece tükenmişlik mi başka bir şey mi önemli değil. Yani, hal-hazırda hayatında bir şey yolunda gitmirsen, demek ki ya da bir problem varsa bunu düzeltmem gerekir. Bir şeyler müdahale etmem gerekir diye. Tükenmişlik sindromu hakkında bu kadar danışırıq ve böyle bir fikir formalaşır ki bu yetişkin insan sindromudur. Ola bilər mi ki uşaqlar da tükensin ve ümumiyyətlə tükenmişlik sindromu hakkında danışmaq için hansı yaş həddi var? Səmimi deyim, açıqcası bununla ilgili hər hansı bir tədqiqat oxumamışam, baxmamışam. Simptomlara baxdığımız zaman, bəli, hələ ki dediyimiz kimi 21-ci yüzyılda insanlar yəni yarış halında olduğu zaman ki, həqiqətən mən çox acıyıram buradakı uşaqları, mən öz uşaqlığıma baxıram, məktəbdə yaşadığım, yəni çox rahat olmuşam, məktəbə getmişam, oynamışam da. Burada bunu görmək mənə həqiqətən uşaqlara yazığım gəlməyə başladı. Yəni tutaq ki, həmin dövrdə olmasa da gələcəkdə bir tükənmişlik sindromuna gətirib çıxara bilər. Yəni şansı çox. İndiki tükənmişlik bəli, enerjisi indi var, edə bilər, bir şeylər elə bilər, sonda partlayır bu. Bəzən də ola bilər ki, elə o yaşda da ola bilər. Çünki yeniyetmə depressiyası, uşaq depressiyası deyilən bir şey de varsa. Yəni mən övladıma baxıb əgər görürəmsə, başa çox həvəsli idi. Çox oxuyurdu, çox istəkli idi kursa gedərkən, nə bilim, hazırlaşarkən. Amma indi artıq o qədər həvəsli deyil, hər şeyi bıraxıb, çox agresiv olmağa başlayıb, mənimlə danışarkən artıq belə boş vermişliyə girib, öz baxımını bayaq saydığımız simptomları gördüyümüz zaman bu bizim için bir alarmdır. Ben podcastımda artık bir ənənəyə çevrilim. Biraz da siyas kimi istifadə edirim bu podcastları özüm için. Ve her podcastımda demek olar ki anamdan misal getirirəm. Anam da benim podcastlarımı dinleyir ve deyir, görəsən bu defa benimle danışmasam. Anamın həmişə mənə dediği bir söz var idi. Mən də biraz mükəmməliyyətçi insan tipine aid olan şəxslərdənəm ve bununla həqiqətən də illərdir mübarizə aparım ve bu il biraz daha öhdəsindən gəlmiş kimi hiss edirəm. Anam həmişə mənə deyir ki, sənin də elə bir atımlıq barıtın var. Tutaq ki, həqiqətən də hansısa bir işə girişəndə böyük bir motivasiyayla, böyük bir enerji ilə girişib, bir neçə aydan sonra, gündən sonra, həftədən sonra onun başını buraxa bilirdim. Siz danışdıqca o cümlə bayaqdan beynimdə fırlanır, sənin də elə bir atımlıq barıtın var. Deməli, bu ifadəni eşidiriksə, bu da bizdə bir zəng olmalıdır da. Kesinliklə, kesinliklə. Yəni, buradan deyilən insanların sözlərində mən daha çox fərq eləməyə başlayıram. Çox da qəşəng deyimlərimiz var bu problemləri anlatan. Eynən, məsəl üçün, bu yanaşmanı fərq eləmir hansı yaşda olursa olsun. Uşaqdır, böyükdür, yetişkindir, fərq eləmir. Əgər çox tez tükənibsə, artıq həvəsli deyilsə, artıq o işi görmək istəmirsə, bu mənim üçün bir alarm olub, müdaxilə etməm gərəkir deməkdir. Yorğunluq və tükənmişlik. Bəzən olur ki, adi bir yorğunluğu mən tükənmişəm adı altında da özümüzə yaraşdırırıq, üstümüzə geyinirik. Bu yorğunluqla tükənmişlik arasındakı fərqlər nələrdir? Ən böyük fərq budur. Baxın, yorğun olduğumuzda biz bir gün, iki gün, bir həftə dincələk, özümüzə gəlir ki, okeydir. Yəni, yorğunluğu tez toparlama şansın var. Sadəcə bədənin dinlənməyə ehtiyacı var, deyil. Amma tükənmişlikdə bu belə deyil. Hətta belə tədqiqatlara baxmışam, bəzən 2 il alır düzəlmək. Wow. Baya zaman alır. Və bu bir günə, bir aya düzələn bir şey deyil.
sindrom olaraq yani çox belə yüngül adlandırmırıq mı tükənmişliyi? Bir neçə nüansı vurgulamaq istəyirəm. Birinci, buradakı normalda dediyim kimi onsuz da, yəni depressiyayla qarışır. Yəni insanlar o sırada ayırt eləməkdə çətinlik çəkirlər. Bayaq dediyim kimi tükənmiş olan insanların 80%-ində də depressiya görülür. Görəsən depressiya mı tükənmişliyə səbəb olur yoxsa tükənmişlikdən ötürü mü depressiya bəli, olur? Bəli. Bu sual işarətidir. Toyuq mu yumurtadan çıxdı? Yumurta mı toyuqdan çıxdı deyə. İşin bir bu tərəfi var. İkinci, tükənmişliyi kanarya bülbüldür deyəsən bizim də. Bülbülə bənzətə bilirlər. Necə ki, mədənlərdə çalışan insanlar nə özünün bülbül gətirir deyək. O bülbül hiss eləyir ki, orada bir problem olacaq və qaçır. Uçub çıxır oradan və orada işçilər də onu təqib edib, ona güvənir, çıxır gedir. Və tükənmişliyi də bəzən ona bənzətirlər ki, yəni depressiyaya girməmişəm, amma onun işarətləri var və məni uyarır. Və ya iş yerində belə bir problem varsa, yöneticiləri uyarır ki, bax, burada bir problem var. Artıq işçilərim tükənməyə başlayır və bir müdaxilə etməm gərəkir ki, bu iləri levelə gəlməsin artıq depressiyaya. Gəlməsin deyək. Amma digər bir ilginç budur ki, bəzi ölkələrdə tükənmişlik də bir şey bəzən yoxdur. Yəni işarətləmək bir yer şey yoxdur. Amma bəzi ölkələrdə bu ciddi nəzərə alınır ki, mənim bildiyim bir İsveçdə məsəl üçün işçilərin 11 belə deyək faizi işçilərində tükənmişlik görünür. Yəni bu simptom görünür. Məsəl üçün deyilən Amerikada bu tükənmişliklə əlaqəli çox bir şey yoxdur. Depressiya, başqa ya da genel depressiya deyirlər, ümumi depressiya deyirlər ki, son illərdə də artıq orada tükənmişlik belə deyək, onların kateqoriyasinə girməyə başlayır. Bunu daha çox dünya sağlıq örgütü deyir ki, o daha çox üstündə durur, vurguluyor. Bir də tükənmişlik haqqında danışanda bunun biraz lüks sindrom olduğu ortaya çıxır müəyyən bir məqamda. Reallığımız bunu diktə eləyir ki, biz tükənəndə işimizi qoyub gedə bilmərik. Yəni maksimum 21 gün məzuniyyət götürə bilərik. Bu adamlar üçün bir necə deyim çıxış yolu olaraq bir addım ataraq və yaxud da heç tükənmişlər üçün yox tükənməyə lüksü olmayan adamlar nə edəsinlər ki tükənməsinlər? Mən həmişə iki deyirəm, burada da iki dənə yanaşmam olacaq. Birinci yanaşma budur ki, bəlkə bunu şirkətlər olaraq ya da dövlət olaraq rəsmi bəlkə bir şeyə gətirməmiz gərəkir. Ki, bayaq bəhs etdiyim İsveçdə tükənmişlik səbəbi ilə başvurduğunuz zaman ortalama 3 ay, 4 ay sizə hətta icazə verə bilirlər. Uzaqlaşa bilirsiniz, deyək, özünüzə gəlməniz üçün. Yəni, bu rəsmi hal aldığı zaman, bu artıq, belə deyək, şirkət də düşünür ki, öz karını düşünür və o insanların verim produktivliyini ala bilməsi üçün izin verir ona. Yəni, sadəcə il sonunu gözləmir, günlük gerek yoxdur. Problem varsa icazə verir, gedir, dincəlir, özünə gəlir, deyək. Ki, bu özünə gəlmə deyərkən burada professional yanaşma var. Yəni, sadəcə gedib, belə deyək, tətilə getmir. Eyni zamanda psixolojik dəstək alır. Çünki dediyimiz kimi dincəlmək, bir şeylər eləmək, onlar sadəcə simptomların yumuşatır, dərman kimidir. Keydicidir. Bəli, keydicidir. Onun altında yatan ana səbəbləri ortadan qaldırmamız gərəkir. Ki, tükənmişliyə düşməmək üçün də dediyiniz budur ki, mən tükənmişliyə düşməmək üçün yəni, ən önəmli şeylərdən nədir? Yəni, bir insan niyə tükənmişlik yaşayır? Ən böyük səbəb özünü ihmal eləyir və digərlərini məmnun etmək üçün çalışır. Bu istər işdə, istər münasibətdə. Yəni bu ikisini digərlərini məmnun edərkən balansı pozmamalıyam ki, bu pozitiv psixologiyada 4 pəncərə var deyirlər. Ki, nədir bu 4? Həyatın balansını pozmamaq üçün. Birinci uğur, müvəffəqiyyət. Yəni onun üçün bir şeylər eləməm gərəkir. İkinci pəncərə deyək ki, münasibətlərdir ki, bu hər növ münasibətdir. Ailə, dost, sevgili fərqləmir. Yəni belə deyək, 100% enerjim varsa, mən 25%-ni uğura ayırmalıyam. 25%-ni münasibətlərə həsr eləməliyəm. Geri qalan 25%-ni deyək ki, spiritual İnançlıyamsa inancıma, deyiləmsə məndən böyük, daha belə dəyərli, ülvi dəyərlərim varsa ona həsr etməliyəm. Nə bilim, təbiətlə əlaqəli bir şeylər eləməliyəm, insanlara yardım etməli əlaqəli. Geri qalan 25%-də fiziki sağlamlığıma ayırmalıyam. Yəni, bu balansı qoruduğum zaman mən onsuz da həyatımda belə balanslı şəkildə davam edə bilirəm ki, tükənmişlik problemi yaşayan insanların sosializmdə verilən klassik nümunə var ki, biz 4 nəfərik və burada 4 dənə alma varsa, əgər birisində 2 alma varsa, bu deməkdir ki, birisinin almasını götürmüşəm mən. Normalda hər kəsə eşit alma, hər kəsə bir alma düşməsi gərəkir. Burada deyil, əgər tükənmişlikdəki olay nədir, o 100% enerjinin bəlkə 70% mən uğura həsr eləyirəm. Və bu nə deməkdir? Demək ki, digərlərin haqqına girmişəm.
ya bədəndən uğurlamışam, ya spirituallıqdan uğurlamışam, ya münasibətlərdən uğurlamışam. Oraya yatırım eləmişam. Və həyatın anlamı da uğurda görürəm o yüzden. Mənim üçün həyatın anlamı başarıdır ki, bu kapitalizm bunu durmadan vurguluyor. Şəxsi inkişaf tərəflərini bu aralar çox aşırı çoxalmağa başlayıb sosial mediada. İşte sən pozitiv enerji göndər, istəsən olar. Sən seçdiklərin, sən bu şeyləri dedikləri zaman bunlar xoş şeylər kimi görsənir, qəşəng, anlamlı şeylər kimi görsənir ilk başlar. Problem nədir? Ya mənə bunları pompalayır, mən eləmədiyim zaman şəxsiləşdirməyə başlarım, özümü eksik, zəyif, yetərsiz görməyə başlarım. Və yaxud da eləyib nəticəni almayanda, hani başa düşürsən ki, enerji göndərirəm kainata, kainat mənə onu qaytarana qədər, yəni bir ömür də keçə bilər. Bir problem olur, əslində, yəni buradakı mövzu budur ki, yəni ən ana mövzu budur ki, tükənmişliklə əlaqəli çalışılarkən də ən önəmli mövzu budur ki, özümü tanıma, özümü fərq etmə, sərhədlərimi bilmə. Ki, psixolojik olaraq da, yəni olgun insan dediyimiz insanın iki dənə önəmli xüsusiyyəti var. Birinci önəmli xüsusiyyəti, yasını yaşaya bilən insan olgun insandır. Yəni, itirdiklərinin fərqində olan insan ki, yaş ilərləyir, mən müəyyən şeyləri atlayıram. Uşaqlıqda xəyal dünyam var idi, mən yeni etməlik çağına girəndə o xəyal dünyamı bıraxmam gərəkir, bunun yasını yaşamam gərəkir. Deyək, xəyal dünyamda belə deyək, hədəflərim var, mən yetişkin həyatına girəndə o hədəfləri bıraxıram. Bunun yasını yaşamam gərəkir, üzləşməm gərəkir. Yəni 30'lu yaşlara gələndə o 20 yaşlardakı enerjimi bıraxıram, bunun yasını yaşamam gərəkir. Əgər mən bunu qəbul etməsəm və savaşsam deyək ki, mən belə deyiləm, nə bilim, plastik əməliyyata girirəm və ya savaşıram buradakı, yox, mən özümü sübut eləyəcəm və bu pompalanırsa ətrafdan da sürekli mənə, nə olur, mən belə deyək, özümü yetərsiz, zəyif, yəni əslində təbii olan vəziyyətimi eksiklik olaraq algılamağa başlayıram. Öz təbiətimizdən kənara çıxırıq. Uzaqlaşırıq özümüzdən, burada da yenə problemlər ortaya çıxmağa başlayır ki, bu da yenə, yəni, yenə kapitalizmin. Özümüzü günahkar hissedir, sürekli tükettirir bize. Sürekli bir şeyleri harcamamızı istiyor. Teşekkür ederim Anar Bey bir daha bu kadar sık grafikinizin arasında bana da dinleyicilerimize de vaxt ayırdığınız için, değerli fikirleriniz için teşekkür ederim. Ümit edirəm ki bu bizim sonuncu görüşümüz olmayacak. Son olarak eğer hansısa tamamlamak istediğiniz, benim soruşmadığım ama sizin mütləq qeyd etməyi önemli hesab ettiğiniz mesele varsa buyurun. İlk öncə mən də çox təşəkkür edirəm ki, məni dəvət etdiyiniz üçün, məndən belə deyək, bu önəmli mövzunu mənimlə bərabər müzakirə etdiyiniz üçün. Sadəcə bunu vurgulamaq istəyirəm ki, tükənmişlik elə bir mövzudur ki, hamımızın başına gələ biləcək bir mövzudur. Yəni, heç kim bundan qarantilənməyib ki, mən bir də olmayacağım. Ya da depresiyada eyni şeydir. Heç kim bundan qarantilənməyib ki, mən depresiyada olmayacağım. Hətta belə deyək, tədqiqatlara baxdığımızda depresiyaya girən normal populasyonla psixiatr, psixologların arasında çox da bir fərq yoxdur. Yəni, hər kəs ola bilər və bunun üçün hamımızın başına gələ bilər. Həm özümüz olaraq fərqinə varmamız, həm ətrafımızdakı insanların fərqinə vardığımız zaman bir, bunları feedback verməmiz gərəkir. Özümüz adına da bu feedbackləri dinləməmiz gərəkir. İki, önəmli şey, dura bilməyi öyrənmək gərəkir. Yəni, biz yarış içərisində olduğumuz zaman həyatı çox sürətli yaşayırıq və bunu yetişdirin, bunu yetişdirin və durmağı zaman şey, itkisi olaraq algılayıram. Əslində, yəni, şeyə baxsaq, dünyaya baxsaq, bütün belə də kəşflərin çoxu hamısı durduğu zaman, yəni Newton deyək ki, başını alma düşdüyü üçün tapmayıb o kəşfini. Sadəcə durduğu üçün tapıb, ya da nə bilim, biz hamamda çimərkən ya da ayaq yolundaykən bir fikir ağlımıza gələ bilir. Ya da gecə yatanda fikir ağlımıza gələ bilir. Çünki durmağı öyrənməmiz gərəkir. Durduğumuz zaman biz paradoks budur, itirdiyimizi zənn edirik, tam tərsi. Durduğumuz zaman qazanırıq. Digər bir önəmli nüans burada anda qala bilmək, anı yaşaya bilmək. Yenə biz çox sürətli yaşayırıq. Yəni bir yemək yerkən belə o durub o yeməyin dadına baxmalıyam. O dadlığım deyək ki, o baharatların belə deyək, dadını burada nə əksikdir, nə çoxdur, ləzzəti qalmam gərəkir. Amma təəssüflər olsun biz yəni yemək yerkən gözümü şeydədir, işdədir ya da çatdırmamız gərəkən bir şeydədir. Orada qala bilmək çox önəmlidir və son olaraq bunu vurgulayım, özümüzü tanımamız və bilməmiz çox önəmlidir ki, bayaq da dedim, psixolojik olaraq sağlıqlı insan özünün algıladığı mənimlə ideal məni arasında nə qədər çox bənzərlik varsa, o insan o qədər çox psixolojik sağlam insandır. Hal-hazırda algıladığı məni ilə ideal məni nə qədər çox bir-birindən uzaqdırsa, nə qədər belə ideallaşdırıbsa, o qədər də o insanların, belə deyək, psixolojik problem yaşama ehtimalı daha yüksəkdir. Burada da, yəni, özəlliklə bu, belə deyək, qavrama, bu yanaşmanı ortaya atan Carl Rogers-də
Və onun çox gözəl bir sözü də var. Yəni, mən deyir, həyatı boyu yaşadığım zaman, həyatım boyu gördüyüm ən böyük paradoks, ən maraqlı paradoks budur ki, insan özünü qəbul etdiyi zaman ancaq inkişaf edə bilər. Yəni, durub özünü qəbul etməm gərəkir, fərqinə varmam gərəkir. Uğraşmamam, yəni at kimi qaçmamam gərəkir ora-bura. Çünki sistem tükətdikcə tükətəcək məni. Tükətdikcə tükətəcək. Bunun sonu yoxdur. Bəli, sonu yoxdur. Özən dura bilməm çox önəmlidir. Çox sağ olun, Ənar bəy. Bir daha dərs dadında danışma oldu. Hörmətli dinləyicilər, əgər siz də buraxılışımızı mənim qədər maraqlı və faydalı hesab edirsinizsə, o zaman dostlarınızla paylaşmağı unutmayın. Eləcə də bizə yazaraq mövzu və qonaq istəklərinizi də bildirə bilərsiniz. Növbəti buraxılışa dək sağ olun. Yenə gəlin.